avtomobillerin üzerinde olan insanlar bayraklarla hareket edirlər. İnsanlar öz sevinçlerini bölüşürler. Avtomobilin içinde böyle insanlar oynatırla. Bu günü bekleyinler, körpəli, böyüklü, cavanlı, kocalı. Hamı bu şad gününü bir formada bir üze verir, oynuyor, rəqs edir. Öz sevincini doya doya yaşayır. Bəli, budur Azərbaycan xalqının qələbəsi. Bəli, Kanal 13 olarak, xalqın kanalı olarak sizlere təqdim edirik Azərbaycan xalqının sevincini. Görürsünüz, budur. Hamı sevinir, hamı gururludur, hamı fəxarət hissi yaşayır. Çünkü bugün Azərbaycanın illərlə elde etmek istediği, Azərbaycanın illərlə həsrətində olduğu, Azərbaycanın illərlə qovuşa bilmədiyi torpaqlarına bu günləri qovuşubdu. Və Azərbaycan ordusunun bu qələbəsi hər birimiz üçün çox vüqarlıdır, çox sevinclidir. Bayraqlar, insanlar avtomobillərdə oynaşırlar. İnsanlar öz sevinclərini bildirmək üçün çox müxtəlif formada bunu nümayiş elətdirirlər. Hər birimiz bunu çox aydın şəkildə görürük.